Viktor Oktayoğlu Xasməmmədov 18 may 1975-ci ildə Bakı şəhəri Köhnə Qala kəndində neftçi ailəsində doğulub. 181 saylı tam orta məktəbi bitirib. 1993-cü ildə həqiqi hərbi xidmətə çağırılıb və Qarabağ döyüşlərinə qatılıb. Cəbhənin müxtəlif istiqamətlərində xidmət edib. Kəşfiyyatçı kimi fəaliyyət göstərib. 1994-cü ilin yanvar ayında rabitəçi Viktor batalyonla bir yerdə Tətər rayonuna yola düşür. O zaman Ağdara istiqamətində qanlı döyüşlər gedirdi. Viktor da dəfələrlə o döyüşlərdə iştirak edir və qəhrəmanlıqlar göstərir. Lakin 29 aprel tarixində gedən döyüş Viktor üçün son döyüş olur. Və Xasməmmədov şəhidlik zirvəsinə ucalır. Allah rəhmət eləsin.